Xəbər verdiyimiz kimi, sentyabrın 27-sində Tərtərdə paltar sərən 21 yaşlı qız 4-cü mərtəbədən yıxılaraq ölüb. Tərtər rayon sakini 21 yaşlı Arzu Niftalıyeva Doğma rayonunda dəfn edilib. Dəfn zamanı Arzunun 6 illik nişanlısı Əli Məmmədovun görüntüləri ürək dağlayıb. Həmin görüntünü təqdim edirik. Arzunun nişanlısı Əli Məmmədov onunla birgə çəkdirdikləri görüntüləri sosial şəbəkə hesabında paylaşaraq bildirib ki, yuxu kimi çıxdım qarşıma, səni hər an yaşadım. İçimdə bitmir sənə olan bu sevgim, bir ömür boyu yaşayacaqsan qəlbimdə. Heyif səndən arzum, arzularımı xəyalımda qoydun. Evli təklif edəndə son nəfəsimizə kimi bir-birimizin yanında olacağına söz verdik. Sən o sözü tutdun arzum. Özümdə təsəlli tapmağı heç nə tapa bilmirəm. Şəkillərinə baxa-baxa içim yanır, parçalanıram. Yana bilmirəm. Məkanın cənnət olsun gülüm. Allah sənə qəni-qəni rəhmət etsin. Qeyd edək ki, Arzu Niftalıyeva Bakı Dövlət Universitetinin 4-cü kurs tələbəsi olub. O, Ekologiya və Torpaqşünaslıq Fakültəsinin Torpaqşünaslıq və Agrokimya ixtisası üzrə təhsil alırmış.